COP29 tədbirlərinə hazırlıq çərçivəsində sərnişin daşıma xidmətinin təhlükəsiz və vaxtında həyata keçirilməsi üçün profilaktik tədbirlərin görülməsi məqsədi ilə Abşiron dairəvi dəmir yol xəttində üzrə texniki fasilə verilir. Bu barədə Azərbaycan Dəmir Yolları qapalı səhmdar cəmiyyətindən məlumat verilib. Belə ki, 30 oktyabr - 7 noyabr tarixlərində Bakı-Pirşağlı-Sumqayıt-Bakı marşrutu ilə qeyri-pik saatlarda yola düşən qatarların hərəkət cədvəlinə müvəqqəti dəyişiklik edilir. Həmin tarixlərdə bu marşrut üzrə Bakıdan saat 09:30 və saat 10:00-da, Sumqayıtdan isə saat 10:00 və saat 11:00-da yola düşən sürət elektrik qatarlarının reysləri müvəqqəti olaraq ləğv edilir. Digər qatarlar 16 sentyabrda elan edilən qrafik üzrə hərəkətdə olacaq.